Müdafiye Naziri Zakir Həsənov bugün sert tapşırıqlar verdi. Onun verdiği tapşırıqlardan açıq-aşkar görünür ki, ermənilər hücuma hazırlaşır və düşmən tərəfi cəbhə bölgəsinə hərbi texnika yığır. Nəsə yenidən təxribata hazırlıq gedir. Bununla bağlı Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Azərbaycan ordusunun rəhbər heyəti ilə bugün xidməti müşavirə keçirib. Məlumatı Müdafiə Nazirliyinin rəsmi saytı yayıb. Müdafiə Naziri bildirib ki, son vaxtlar əldə olunan məlumatlar və kütləvi informasiya vasitələrində yayılan xəbərlər, eləcə də Ermənistanın hərbi siyasi rəhbərlərinin çıxışlarındakı müharibə ritorikası, səfərbərlik tədbirlərini həyata keçirməsi və bölgəyə kənar qüvvələri cəlb etməsi, düşmənin geniş miqyaslı təxribatlar, hücumlar törətmək və vəziyyəti gərginləşdirmək niyyətində olduğunu açıq-aşkar göstərir. Ermənilərin hücumuna və təxribatına hazır olmalıyıq. Bunu nəzərə alaraq Sərəncanda olan hərbi qüvvə və vasitələrimiz nəinki hər hansı hücumun qarşısını almağa, hətta sərt qabaqlayıcı tədbirlərin görülməsinə tam hazır olmalıdır. Bu məqsəddə kəşfiyyat fəaliyyətinə, döyüş təminatına xüsusi diqqət yetirilməli. Bütün istiqamətlərdə mütəşəkkil addımlar atılmalıdır. Tam hazır olmalıyıq. Azərbaycan ordusunun xüsusilə də ön xəttdə yerləşən bölmələrinin döyüş qabiliyyətinin, peşəkarlığının daim artırılması, şəxsi heyətin döyüşə hazır olma səviyyəsinin yüksəldilməsi, işğal olunmuş torpaqların azad edilməsinə yönələn təlim və məşqlərin keyfiyyətinə nəzarət tam gücləndirilməlidir. Müdafiə Naziri Azərbaycan ordusunda silah, döyüş və xüsusi texnikanın istismarının qış mövsümünə keçilməsi, qışa hazırlıq prosesinin effektivliyi və vaxtında yekunlaşdırılması, bölmələrin hər tərəfli təminatı, hərbi qulluqçuların sağlamlığına, eləcə də COVID-19 pandemiyası ilə mübarizə tədbirlərinə xüsusi diqqət yetirilməsi barədə vəzifəli şəxslərə tapşırıqlar verdi. Eyni zamanda General Polkovnik Zakir Həsənov tapşırıq verdi ki, döyüş hesabatları və səfərbərlik ehtiyatları müvafiq qurumlarla dəqiqləşdirilsin. Ehtiyatda olan hərbi vəzifəlilər və müxtəlif ixtisaslar üzrə toplanışların, çöl çıxışlarının və döyüş hazırlığı məşqlərinin keçirilməsinə hazırlıqla bağlı göstərişlər verdi. Ümumiyyətlə, son aylarda Azərbaycanın Türkiyə ilə hərbi əməkdaşlığı və Rusiyanın ermənilərə açıq-aşkar hərbi dəstəyi müharibə və ya hər hansı hücumun, təxribatın olacağını qaçılmaz edir. Təbii ki, bunu Müdafiə Naziri General Polkovnik Zakir Həsənov daha gözəl bilir. Odur ki, Müdafiə Naziri bugün bax belə sərt tapşırıqlar verib.